Salam dostlar, hoş gördük hər birinizi. Bugün bizim kanalımızın ilk videosudur. Hər birinizə indidən təşəkkür edirəm izləyənlərə. Bugün istəyirəm fərqli bir şirniyyat hazırlayam. Şirniyyatımız Qızıl Gülgönçə adlanır. Dostlar, bugün iki cür şirniyyat hazırlayıram. İkinci şirniyyatımız da buğsa adlanır. Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, bugün 25 avqust bizim kanalımızın bir ili tamamdır. Artıq bizim bir yaşımızdır. Hər birinizə öz təşəkkürümü bildirirəm. Çox sağ olun, əziz və dəyərli izləyicilərim. Bizi bütün dünyanın hər bir yerini bilən izləyicilərimə öz minnətdarlığımı, öz təşəkkürümü bildirirəm ailəmiz adına. Çox sağ olun ki, bu bir ildə bizimləsiniz. Ən etibarlı, ən əziz dostlar, ən sadiq dostlar, hər dəfə həm onun adını artıq əzbər edə bilirəm. Çox sağ olun ki, həqiqətən çox etibarlı dostlarımız var. Bir ildir ki, demək olar ki, bizə gözəl rəylərini yazırlar, ürək sözlərini, məsləhətlərini verirlər. Böyüklərin əllərindən, balıcaların üzlərindən ötürəm. Çox sağ olun. Dəyərli izləyicilərim, mənə dəyər verdiyiniz üçün, kanalımızı irəli apardığınız üçün hər birinizə təşəkkür edirəm. Allah'a çox şükür, çox razıyam. Çox sağ olun ki, bu yerə gəlib çatmışıq. İnşallah, Allah böyükdür. Bundan da böyük nailiyyətlərə qismət olarıq. İrəli gedərik, bu da sizin sayənizdə. Biz də bildiyimiz gözəl hissətləri sizinlə paylaşarıq. Demək, neçə vaxtı bilirsiniz ki, dostlar, evdə hər gün iş, yüz. Bugün də istədik ki, biz də istirahat edək. Bir uşaqlarla, öz ailəmizlə dincəlməyə gedək. Gözəl bir məkanların birində, ailəvi məkanların. Ancaq bugün ad günümüz üçün bir dənə tort hazırlamaq istəyirəm. Çox maraqlı, gözəl bir tortdur, amma tortumuzu bir rəqəm olmasına hazırlayıram ki, ad günümüzü də burada qeyd edək. Tortumuz üçün nə lazım dostlar? 5 stəkan un, 250 qram soyuq bərk halda yağ, 5 yumurtanın sarısı xəmirinə, ağını bezisi üçün 1 ədəd qabartma tozu, apardığı qədər də xamı. Unumuzla yağı homogenləyirik. Xama da neçə faizli olsa fərq etməz. İndi məndə 15 faizlidir. Yəni bunu ən çox xəmir işlədirik. Xamamız 180 qramdır. Bir stəkanını tökün, 180 qramını. Bundan da tən yarısını tökürəm. Lazım olsa tökün. Xəmirimiz hazırdır. Dostlar, baxın, təxmini bir dolu çay qaşığı, demək 180 qramdan bu qaldı xamamız. Xəmirimizi çox yoğurmuruq, toparlayırıq sadəcə. Hər tərəfini eyni toparlayırıq. Çünki xəmiri qoyuruq buzxanaya. Buzxanada donur, sonra tiyorkadan kesirəcək xəmiri. Thank you.
Dostlar, demek xəmirimiz artık donur. İndi birinci bezesini hazırlayaq. 5 yumurtanın arına stekin yarı şəkər tozunu bezi hazırlayaq. Sonra gətirək xəmirimizi çəkirək. Bir növdə bu, hansı ki qarışqı yuvası şirniyyatı hazırlayırıq, onu xatırladır. Ancaq o xəmiri də fərqlidir. Bu tort şəklindədir, o ancaq dənə-dənə şirniyyatı. Onu da tort eləmək olur. Yəni bu tamam fərqlidir, amma oxşuyur. Xəmirin, yəni görünüşü onu oxşuyur. Demək bizə bir dənə belə yağlı kağız lazımdır. Yağlı kağızın içində bir rəqəmini çəkmişəm. İndi xəmiri bunun üzərində elə tökücüm ki, bir rəqəmi burada alınsın. Bezini üç hissəyə bölürəm. Çünkü 4 gündədir, ancaq 4 gündəni 3 dənə eləyirəm. Belə xəmiri bir forması aldıqdan sonra hazırladığımız bezədən üzərinə forma eləyirəm. Bezemizi də belə yaxdıqdan sonra bəzək veririk. İndi sobanı isitmişik. 110-120 dərəcə sobada. Sonra sobanın dərəcəsini aşağı eləyib, lap üzü quruyana qədər pişiririk. Dostlar, şirniyyatımız birincisi pişdi. Baxın, üzü bezəsi tam quruyub. İndi ehmalda çıxarmalıyıq. Biraz köyrək şirniyyat olduğu üçün. Qoncularımızın üçü də pişdi. Demək, biri ən azı haradasa 50 dəqiqə, 45 dəqiqə pişdi. Çünki hansı ki xəmiri edib, üstündən bezi etdim. İndi baxın, deyərsiniz ki, xəmir altında, bezəyin altında necə pişdi. Baxın, indi kəsəndə inşallah içində göstərəcəm. Xəmiri bax, yaxından fikir verin. İçərisi qupquru quruyub, yəni tam quruyub, qızarıb. İndi üçü də tam soysun, üstə yığım kremliyim. Dostlar, demək qoncularımı soydu, indi kremliyirəm, yenə biraz krem şantı hazırladım, dadlı olması üçün də yenə sayda malako döydüm. İndi mən necə ki belə bezeyni formalı elədim, belə sıxma torbasında istəyirəm ki, bax, elə kremini elə eləyəm, yenə aralarına da malako döyüm. Kremimizdə bilirsiniz, krem şantı istifadə edirəm. İstəkin yarım krem şantıya, istəkin yarımda buz kimi su töktüm. Ardaca 3-4 xörək qaşığı da malako əlavə eləmişəm.
Dostlar, bir növü də bu, indi inşallah dadına baxarıq. İlk dəfə hazırlayıram bu şirniyatı. Bu şirniyat demək heç bir yerdə resepi yoxdur. Öz ideyamla etdim ki, yeni bir növ şirniyat hazırlayım. Xəmir də, yəni xəmirə aid bir xəmirdir. Formasını sadəcə dadlı, inşallah dadlı olar. Dadına baxıb qeyd edəcəm. Haradasa bir növdə admiral tortunu xatırladır. Yəqin ki, indi dadı görəyə ona oxşayarmı? Ancaq çox gözəl, xırt-mırtlı bir şirniyyat olacaq inşallah tortu. Baxın, alt hissəsini də görəm, belə göstərim. Görsünüz, altı necə gözəl qızarıb. Uzun müddət pişirmək lazımdır ki, çünki üzündəki bezi var, qurumalıdır. Malakosunu tökəndən sonra üzərinə belə şokolada olduğundan tökürəm. Dostlar, bir də belə şəkər xəmirindən belə bir uzun lenti kəstim. Bunu dəfələrlə göstərmişəm, indi vaxt yoxdur deyin. Artıq kəstim, hazırladım. İndi burada yazıram, Aynürənin mətbəxi, bir yaşın mübarək. Dostlar, tortumuz hazırdır. Sadə bir, dadlı bir tort hazırladım. Öz ailəm üçün hazırladım. Yəni, qonağımız yox, bir şey yox. Sadə üçün hazırladım ki, ilk dəfə hazırladığım tortdur. Yəni ki, dadı da gözəl olar. Hazırlayan hər kəsə xoş olsun. İnşallah videomuzun növbəti getdiyimiz məkanda görüşənə qədər. Thank you.
İzleyicilerimiz, bizim bugün bu çekilişimizin, kanalımızın bir illik qeyd eləmək için biz təbiyyətə çıxdıq. Qəsr restoranında yerləşəsi olduq. Bizim sizdən xahişimiz odur ki, hər zaman bizi izləyəsiniz və like etməyi unutmayasınız. Sağ olun, hər zaman var olun. Mən bu qədər. Dəyərli izləyicilərimiz, sizə qeyd elədiyim kimi artıq ailəvi istirahat mərkəzlərindəyik. Şəmkirin Qəsr restoranı var burada. Çox gözəl əyləncə mərkəzidir, ailəvi istirahat mərkəzidir. Gəldik bugün, demək neçə vaxtı evdə özümüz bişir-düşür. Bugün istədik ki, ailəmizlə biz də dincələk. Hər birinizə təşəkkür edirəm dostlar. Həqiqətən bizi bu yerlərə çatdırdınız. Siz bizlərə ailə oldunuz, dəstək oldunuz. Pis günümüzdə, yaxşı günümüzdə hər zaman bizə moral verdiniz, dəstəkləndiniz. Yaxşı günlərimizi sizinlə qeyd etdik. Hər birinizə təşəkkür edirəm. Gözəl reseplərimizlə sizinlə birgə olduq. Siz də bizə bildiklərinizi, bütün məsləhətlərinizi verdiniz. Hər birinizə öz minnətdarımı bildirəm. Çox sağ olun. Bütün qürbətdən izləyən izləyicilərimizə və eləcə də Azərbaycandan hər bölgədən izləyən izləyicilərimizə öz təşəkkürümü bildirəm. Salat verdim. Yani salat verdim. Ayrı bir oradan ne? Sen de peynir ver. Peynir hem magazin peynir var. Mal peynir var keçkeli. Ay bir tane peynir ver. Nasıl mı istedin? O ya sen... Magazin peyniri ver. O ankor peyniri. Canış. Canış. Hayır. Hayır aşkım. Baba niye pırıldın? Ben tutayım da çekeyim. Esse ben şuna gir. Gel.
taşı nasıl alın? Bir de çörek verirsen. Kartoflu patlıcan. Bir ne verim? Uşaqlar, gətin tortumuzu kesək. Xeyirli uğurlu olsun, gün o gün olsun. Birin böğründə də 10 rəqəmini qeyd edək, 10 ilimizi qeyd edək. Amin. Qobaya basdınız. Bir gün getir boşuna. Görək tortumuzu. Dadı nə təbii. Yaxşı. Köçək tort. Adım İlyan'ın dadını verir. Satın tutacağız.